Vətən müharibəsində işğaldan azad olunan ərazilərdə həm hərbi obyektlərin, həm də mülki obyektlərin ətrafında küllü miqdarda piyada və tank əleyhinə minalara rast gəlinir. Bu minalar mütəmadi olaraq zərərsizləşdirilsə də, proses hələ ilkin mərhələdədir. Əldə edilmiş üç tərəfli bəyanata baxmayaraq, Ermənistan işğaldan azad olunmuş ərazilərdə bastırılmış minaların xəritələrini vermir. Elə bunun nəticəsidir ki, hərbçilərlə yanaşı, mülki şəxslər də minaların partlaması nəticəsində həyatını itirir. Həmin xəritələrin verilməsi, təbii ki, bu minaların zərərsizləşdirilməsi prosesini nisbətən tezləşdirə bilərdi. Görünür ki, Ermənistan tərəfi hələ də atəşkəs haqqında birgə razılaşmanın şərtlərinə uyğun olmayan davranışlara davam etməkdədir. Azərbaycan tərəfi bu minalanmış sahələrdə aparılan təmizləmə işlərinin tezləşdirilməsi, işlərin daha sürətli halda həyata keçirilməsi üçün həm ərazilərin minalardan təmizlənməsi agentliyinin, həm də Müdafiə Nazirliyinin mühəndis qoşunlarının tərkibində yeni bölmələr, yeni hərbi hissələr yaratmaqdadır. Son yaradılan mühəndis istehkam taborlarının da məqsədi bu prosesləri sürətləndirməkdən ibarət. Həmin bölmələrin təchizatı üçün həm yerli, həm də xaricdən idxal olunan mexaniki vasitə istifadə olunur. Onun sözlərinə görə mina təhlükəsi beynəlxalq konvensiyalarla qadağan olunmuş bir silah kimi böyük bir təhlükə mənbəyidir. Düşünürəm ki, sülhməramlılar da bu istiqamətdə Ermənistan tərəfindən müəyyən təzyiqlər göstərə bilərlər ki, həmin xəritələri qısa bir zamanda Azərbaycan tərəfinə verilsin. Ola bilər ki, heç də bütün ərazilərin xəritəsi ermənilərdə mövcud deyil. Lakin ola bilməz ki, onlarda xəritələr ümumiyyətlə mövcud olmasın. Heç olmasa əllərindəki xəritələri təqdim edib bu sülh prosesində gələcək bircə qonşuluq münasibətlərinə öz töhfələrini verə bilərlər. Əfsuslar olsun ki, biz hələ də bu istiqamətlərinə sülhməramların fəaliyyəti ilə rastlaşırıq, nə də ermənilərin bu xəritələrin təqdim edilməsinə rast gəlir. O demək deyil ki, hansısa ölkə müəyyən konvensiyaya qoşulmamaqla həmin silahları istehsal edə bilər, istifadə edə bilər. Bundan ötürü sonunda beynəlxalq sanksiyalar tətbiq oluna bilər. Buna görə də Ermənistan bu barədə bir neçə dəfə fikirləşməlidir bu addımlar atmamış. Ədalət Verdiyevin sözlərinə görə bu xəritələri verməməklə onlar Azərbaycanın işğaldan azad edilmiş ərazilərdə başladacağı yeni infrastruktur layihələrini gecikdirirlər. Ermənistan tərəfi heç bir vəclə azərbaycanlıların həmin ərazilərə qısa müddətdə köçürülməsini, o cümlədən bu ərazilərin abadlaşdırılması və inkişaf etdirilməsini həzm edə bilmir.